Xocalı faciəsini həsr olunur. Burada insanların amansızca öldürülmüşdür, görünür şəkildə. Xocalı faciəsi haqqında. 1992-ci il fevralın 25-də 26-sına keçən gecə erməni silahlı dəstələri Xankəndi şəhərində yerləşdirilmiş keçmiş SSR-nin 366-cı motoatıcı hərbi alayının köməyi ilə silahsız və köməkçisiz Xocalı şəhərinə hücum etmişlər. Əvvəlcə şəhər dörd tərəfdən erməni qoşunları tərəfindən əhatə olunmuş, sonra isə Xocalı artilleriya və ağır hərbi texnikadan güclü və amansız atəş açılmış. Az bir vaxt ərzində şəhərdə yanğın baş vermiş. Şəhər tamamilə alava bürünmüşdür. Şəhərin müdafiəçiləri və yerli əhali buranı tərk etməyə məcbur olmuşlar. Fevralın 26-sı səhər saat 5-ə kimi şəhər erməni işğalçıları tərəfindən zəbt edilmişdir. Bir gecənin içərisində Qədim Xocalı yerlə yeksan edilmişdir. Şəhəri tərk etməyə məcbur olanlar əhali dağlara, meşələrə qaçmışdır. Hər tərəfdə silahlı ermənilər dinc əhalini güllələyər, onlara amansız divan tutmuşlar. Beləliklə, soyuq, qaranlı fevral gecəsində nə qədər qız gəlib əsir düşdü, girov oldular, nə qədər insan. Bu əsl soyqırım idi. Xocalıda öldürülmüş 613 nəfərdən 106 nəfəri qadın, 63 nəfəri uşaq, 70 nəfəri qoca insanlar olmuşlar. Bu cinayətdə 56 nəfər xüsusi qəddarlıqla və amansızlıqla qətlə yetirilmişdir. Onlar diri-diri yandırılmış, başları kəsilmiş, üzlərinin dərisi soyulmuş, körpə uşaqların gözləri çıxarılmış, süngü ilə hamilə qadınların qarınları qarılmış, ermənilər hətta meyitləri də təhqir etmişlər. Azərbaycan xalqı və onun dövləti Xocalı faciəsini heç vaxt unutmur və unutmayacaqdır. Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev 1 mart 1994-cü ildə bu haqda xüsusi fərman vermişdir. Azərbaycan Respublikası Milli Məclisinin qərarı ilə 26 fevral Xocalı soyqırımı və Milli Matəm günü elan olunmuş, bu barədə bütün beynəlxalq təşkilatlara məlumat verilmişdir. 25 fevral 1997-ci ildə Xocalı soyqırımı qurbanlarının xatirəsinə sükut dəqiqəsi elan edilmiş haqqında Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev tərəfindən fərman verilmişdir. Hər 26 fevralda ölkə başçısı Xocalı soyqırımı ilə əlaqədar xalqa müraciət edir. Xocalı faciəsi haqqında şeir. Millətimin göz yaşları ahı yerdə qalmayacaq. Son nəfəsdə döyüşəcək, vətənindən doymayacaq. Düşmənlərə torpağını, varlığını satmayacaq. Torpağına qanlar aktı, yaralandı Xocalı. Şaxtalı qış gecəsində parçalandı Xocalı. Gecə isti ocağında qucaqlayıb körpəsini qaçdı ana. Odlu güllə sinəsini parçaladı, körpəsi ilə çöşdü ana. Bıraxmadı ağuşundan, körpəsini qar üstündə dondu ana. Torpağına qanlar aktı, yaralandı Xocalı. Şaxtalı qış gecəsində parçalandı Xocalı. Gecə yağan düşmən odu Xocalını hey ovladı. Anaların balan deyən şirin dili yaman yandı. Qar üstündə o günahsız insanların donup qaldı. Torpağında qanlar aktı, yaralandı Xocalı. Şaxtalı qış gecəsində parçalandı Xocalı. Bu şərhlər Xocalı soyqırımını ifadə edir. 26 fevral 1992-ci ildə ermənilərin törətdiyi vəhşilikləri əks etdirir. Ermənilər nəyə çox xanədirlər dedikdə, onlar Azərbaycanın zərgirliyinə istifadə edib, onun torpaqlarına ələ keçirdilər. Xocalı soyqırımında ölənlər, öldürənlər 613, o cümlədən uşaqlar 83, ailələr 8, girovlar 1275, işğalçı erməni və rus ordusu. Bilməm, siz Xocalı filmə baxmışsınızmı? Orada da elə Xocalı faciəsinə həsr olunur. Əslində Xocalı filminə baxanda da belə bir giriş miqyaslı filmdən qarşılayacağını güman edirdi. Çünki onun rejissoru ölümsüzən zərfə yolu keçmək, qanlı döyüşlərin şahidi olmuşdur. Mənə belə gəlir ki, filmdəki döyüş səhnələrinin uğurlu olmazsa elə bununla bağlıdır. Ümumiyyətlə, Xocalı bizim Qarabağ mövzusunda seçilən filmlər arasında irəliyə doğru atılmış cüryətli anıdır. Bu film həm bədii dəyəri, həm də kinematografi həlli baxımından uğurludur. Adətən tamaşaçılar belə filmlərdə hadisələrin real
Azərbaycanı dəstəkləyib hər il 26 fevral tədbirlər keçirilir. Və sizlərə demək istəmişəm uşaqlar, 26 fevral Xocalı soyqırımını heç vaxt unutmayaq, bu bizim qan yaddaşımıza bir ləkə olaraq qalmışdır. Eləcə bütün dövlətlərdə olduğu kimi hamı Azərbaycanı dəstəkləyirdi. Və Azərbaycan Xocalı faydasına baxmayaraq öz müstəqilliyini qazandı. Bu faciəyə baxmayaraq sözün bitdiyi yerdə Azərbaycan heç vaxt öz müstəqilliyini itirməyəcək və itirməyəcəkdir.